6-cı Qlobal Bakı Forumu dünya elitasının diqqətini bəşəriyyətin taleyi ilə bağlı problemlərin həllinə yönəldəcək. Bugün işə başlayan bu mötəbər toplantıdan gözləntilər əsasən qlobal təhlükəsizliyin təminatı ilə bağlı müzakirələrlə əlaqəlidir. Forumun nüfuzlu qonaqları dünya qarşısında dayanan ağır problemlər, beynəlxalq terrorizm, səngimək bilməyən müharibə və münaqişələrlə bağlı çağırışlarını səsləndirəcəklər. Bu fikirlərin səslənməsi üçün Bakının seçilməsi Azərbaycanın beynəlxalq aləmdə artan nüfuzundan xəbər verir. Bu, həm də Azərbaycanın apardığı xarici siyasətə verilən qiymətdir. Bu, ona dəlalət edir ki, Azərbaycan beynəlxalq ictimaiyyəti narahat edən istənilən mövzunun müzakirə edilməsinin mümkünlüyünü sübut edə bilib. Forum öz əhəmiyyətliyi və vacibliyi ilə digər forumlardan fərqlənir. Bilirsiniz ki, müxtəlif dünyada baş verən hadisələr elə bizim bölgədə istər dünya miqyasında geosiyasi dəyişikliklərin müzakirəsi hər zaman çox önəm daşıyır və Azərbaycanın bu məsələləri müzakirə platformasına çevrilməsi, belə bir məsələlərin dünya ictimaiyyəti narahat edən məsələləri məhz Azərbaycan Respublikasında sərbəst və açıq demokratik bir şəkildə müzakirə etmə imkanları, etmə istəkləri təbii ki, Azərbaycan tərəfindən çox yüksək qiymətləndirilir. Forumun açılışında Albaniyanın, Makedoniyanın, Moldovanın prezidentləri, Türkiyənin baş naziri, Bosniya və Hersegovinanın rəyasət heyətinin üzvü, ümumilikdə ondan çox ölkənin rəhbər şəxsləri iştirak edir. Toplantıya Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin üzvü olan sabiq ölkə və hökumət başçıları, beynəlxalq təşkilatların rəhbərləri, tanınmış ictimai və siyasi xadimlərin, alimlərin də daxil olduğu 500-ə yaxın qonaq qatılıb. İnklüziv cəmiyyətlərin qurulması üçün fərqliliklərin aradan qaldırılması mövzusuna həsr olunan forumun iştirakçıları hesab edirlər ki, Azərbaycan regional təhlükəsizlik mövzusunda müzakirələrin aparılması üçün uğurlu məkandır. Mənim bir neçə il bundan öncə də forumun içində iştirak etmək şansım olmuşdu. Bu ildə Bakı Qlobal Forumunun iştirakçısı olmaqdan çox məmnunam. Bu forum öz iştirakçılarına, siyasətçilərə və elm adamlarına belə bir unikal imkan yaradır ki, onlar bir araya gəlib özlərini narahat edən məsələlərdən söz açsınlar, danışsınlar, fikirlərini desinlər, ideyalarını bölüşsünlər. Azərbaycan bu istəkdə olan hər bir kəsə belə bir şərait yaradır. Mən 2 gündür Bakıdayam. Burada xeyli sayda tanınmış alimlər, dünya şöhrətli elm adamları, tədqiqat mərkəzlərinin rəhbərləri ilə görüşmüşəm. Onların fərqli mövzular üzrə dəyərli fikirləri ilə tanış olmuşam. Fikrimcə belə forumların əsas əhəmiyyəti də məhz bundadır. Dünya ziyalılarını, ictimai siyasi xadimlərini narahat edən məsələlər barədə fikir mübadiləsi aparılmasına imkan yaradılır. Forumun birinci panel sessiyasında güc anlayışı, böyük güclər və digərləri mövzusunda müzakirələr aparılır. Xüsusilə də Amerika Birləşmiş Ştatları, Çin və Rusiya kimi böyük güclərin xarici siyasət strategiyalarının qlobal balansa təsiri diqqət mərkəzindədir. İştirakçılar hesab edirlər ki, bu mövzu hazırda bütün dünya üçün aktual olan məsələlərdəndir. Hesab edirəm ki, artıq 6-cı dəfə keçirilən bu qlobal forumda müzakirə üçün seçilən mövzular çox önəmlidir. Burada həm təhlükəsizlik məsələlərindən, həm böyük güclərin siyasətindən, həm də elm və siyasətin vəhdətindən danışılır. Biz bu səviyyəli forumun bir parçası olmaqdan məmnunuq. Forumun ilk iş günündə çoxluqlar azlıqlara qarşı sessiyasında separatçı siyasətin məqsəd və nəticələri, müasir milli dövlətin gələcəyi barədə fikir mübadiləsi aparılır. Qlobal siyasətdə hər tərəfli və ədalətli idarə etmə yolları haqqında danışılır. 3 gün davam edəcək forum martın 17-sində işini yekunlaşdıracaq. Forum çərçivəsində martın 18-19-unda isə 7-ci beynəlxalq kitab samiti təşkil olunacaq. Fərəh Sabirqızı, Naib Hacıyev, CBC.